Hər vaxt xeyir olsun bütün tələbələrim, bütün traderlər buradan salamlayıram. Oktyabr ayının ikisində olan texnoloji nəzərə çatdıracağım. Yəni ilk öncə fundamental analizdən 1-2 xəbəri nəzərə çatdırım. Yəni bugün bildiyiniz kimi saat 11:00-da İngiltərədə çıxan xəbərlər Nationwide Highest Price təbii ki funt dollar üstünə biraz təsir göstərəcək. Yəni onun dəstək müqavimət xəttlərini nəzərə çatdıracağım. Eyni zamanda deyək ki saat 14:00-da Eurozondan çıxan PPI Producer Price Index, yəni bu illik və aylıq var. Yəni aylığa baxanda proqnoz əvvəlki göstərəcək 0.4%-sə, yəni proqnoz 0.3%, bunun azalmasını göstərir. Yəni PPI-nin az olması təbii ki Eurozona üçün yaxşıdır. Yəni illiyə gələndə isə illikdə əvvəlki göstərici 1.8%, amma proqnoz 2.2% göstərir. Yəni təbii ki bu çox böyük bir rəqəmdir, yəni ki mənfi təsir göstərə bilər. Yəni Euronun düşməsinə səbəb ola bilər. Ola bilsin ki bunun əsasında da bir çox analitiklər elə fikirləşirlər ki bugün euro-dollar cütlüyü sürətlə aşağı düşəcək, amma hər şey xəbərdən sonra bəlli olacaq və texniki analiz əsasında müəyyən olunacaq. Yəni bugün çalışaram sizə texniki analiz əsasında göstərim. Hal-hazırda gördüyünüz kimi söhbət euro-dollar cütlüyündən gedir. Yəni euro-dollar cütlüyündə gördüyünüz kimi qiymət ümumi down trenddən çıxaraq, yəni yuxarı doğru hərəkət edir. Yəni gördüyünüz kimi mən müqavimət və dəstək xəttlərini qoymuşam. Yəni qiymətin yuxarı qalxma ehtimalını hələ ki gözləyirik. Yəni burada ilk öncə nəzər çatdım ki dünənki hədəfləri yoxladı. Yəni ki qiymət böyük sürətlə, iti sürətlə gəlib biçimə qulluğuna yaxınlaşdı. Təbii ki, mən həmin nöqtələrini göstərmişdim. Dünənki nöqtələri, həmin nöqtələri yoxlayandan sonra korreksiyalar verdi. Yəni bugün yenidən yuxarı doğru hərəkət edir. Təbii ki, bugün birinci müqavimət xətti çalışır Fibonacci sistemi əsasında 61.8-ə çatır, bu da 1.2941-dir. Təbii ki, bunu qırandan sonra növbəti hədəfi 1.3012 olacaq. Yəni əks istiqamətdə isə korreksiya nöqtəsi, yəni gördüyünüz kimi bu ümumi tendensiyanı kiçik, yəni təzə yaranan, yeni yaranan up trendi aşağı sərhədinə qırarsa 1.28-50 nöqtəsinə çata bilər. Hal-hazırda deyək ki, bu EFSA oscillatora baxın, yaxşı çöplərin getdikcə çoxalması, yenidən euro-dolların yuxarı qalxmasına gətirib çıxardacaq. Yəni sonda bir də strategiya əsasında, yəni euro-dolların strategiyanın stoxastik əsasında deyək ki, onun da izahını verəcəm, yəni həmin siqnalları bir daha nəzərdə çatdıracağım. Keçək növbəti qrafika. Növbəti qrafikdə gördüyünüz kimi burada funt dollar cütlüyündən söhbət gedir. Funt dollar cütlüyündə təbii ki, qiymət yaxınlaşır. İlk öncə içmə qulluğuna aşağı sərhədinə içəri qırarsa, yuxarı sərhəddə bu Fibonacci sisteminin 90-cı nöqtəsinə dəyəcək, 1.6196 olacaq. Bunu da yuxarı gəlsə, yenidən yuxarı doğru hərəkət edəcək. Əks istiqamətdə isə iki dəstək xətti, yəni ki, nəzər çatdırım 1.6107, 1.6044 olacaq. Yenidən burada EFSA masayatına baxaq, yəni start götürür, yaşıl çöplərdən yuxarı qalxma ehtimalı gözlənilir. Keçək növbəti qrafikdə dollar frank cütlüyündə, yəni ki, gördüyünüz kimi bu işarəni gördüyünüz kimi dünən nəzər çatdırmışdım ki, İçimok blodunun gölünə yaxınlaşacaq, təbii ki, yaxınlaşır, sonradan əks istiqamətdə qalxdı. Yəni bu günləri yuxarı korreksiyaları aşağı yenidən doğru hərəkət, təbii ki, yəni aşağı gəlmə ehtimalı böyükdür. Fibonacci sistemində 61.8-dən çatacaq. Bu da ki 0.9326-dır. Bu nöqtənin qırandan sonra 0.9285 nöqtəsində edəcək. Əks istiqamətdə isə birinci korreksiya nöqtəsi 0.9412 olacaq. Keçək növbəti qrafikə. Növbəti grafikdə gördüyünüz kimi burada söhbət qızıldan gedir. Yəni qızılda da gördüyünüz kimi qiymət hal-hazırda sabitdir. Birinci deyək ki, dəstək xəttinə, Fibonacci sisteminin 61.8-nə yaxınlaşa bilər. Yəni içimə blodunun üstünə və yaxud da üstünə qona bilər. İçəri girərsə birinci deyək ki, support xətti 1757.99-dur. Amma ümumi tendensiya baxında qızılın yerindən qalxma ehtimalı gözlənir. Birinci yuxarı qalxma ehtimalı 1791.43 və 1803.46 ola bilər. Yəni ümumiyyətlə bugün ola bilməsə, yəni bu həftə ərzində həmin nöqtəyə vura bilər. Keçən neftə də gördüyünüz kimi kiçik bir deyək ki, uptrend sadəcə müqavimət xəttinə nəzər çatdırmışam burada. Burada da hal-hazırda gördüyünüz kimi Fibonacci sisteminin 50-ci nöqtəsinə yuxarıda və İçimok blodunun yuxarıda formalaşır. Yəni dinamika ki yuxarıdır. Hal-hazırda deyək ki
Fibonacci sisteminin 50.0 ilə 61.8 diapazon arasında hərəkət edir. Yəni aşağı gəlmə ehtimalını göstərmir. Yəni Ichimoku bloğunun aşağı sərhədini, yəni yuxarı sərhədini qırsa aşağı sərhədinə qədər gələ bilər. Bu da 90.80-dir. Yuxarı qalxma ehtimalları, yəni ki 3 müqavimət xəttini nəzər çatdırım. Yəni dünənki müqavimət xəttini yoxladım. Bugün də birinci müqavimət xətti 93.28, 93.85 və 95.22 olacaq. Keçək yerindən euro-dolar cütlüyünə. Euro-dolar cütlüyündə gördüyünüz kimi ümumi tendensiya burada təbii ki hələ ki yuxarıdır və stoxastik osilyator əsasında, yəni bu strategiya ilk öncə stoxastik osilyator əsasında parametrləri dəyişirik. Sonra ikinci deyək ki moving average moving average'dən istifadə edir, yəni parametrlər tam ayrıdır və eyni zamanda Ichimoku bir də ki fraktallar əsasında. Yəni gördüyünüz kimi dünənki ən kiçik deyək ki hərəkəti 70 punkt olub, yəni siqnal verir və 70 punkt əsasında da deyək ki ən azından yəni müəyyən qədər pul gəlirlərini əldə eləmək olar. Yəni bu strategiyanı ümumiyyətlə həm stoxastik parametrlərini, Ichimoku'nun və moving average'lərin və fraktalların bunların birgə strategiyasını, yəni sirlərini öyrənmək üçün yeganə deyək ki, tək ünvan Inforx şirkətinə bura yaxınlaşa bilərsiniz və bu deyək ki, bu strategiyanı qısa zaman ərzində sizə öyrədə bilərik. Diqqətinizə görə çox sağ olun.